yeri gelmişken Gebele Çukaliçki maçında da ikinci sen oynanılır. Şafnan Fjordur'un hücumu ve hesap beraberleşir. İkinci ise golla başladı qonaqlar. Qapını dəqiq nişan aldı. Daxil edə bilər oyuna. Dəyişiklik baxımından qapı qarşısını ötürmə. Bu da ikinci gol. İkinci gol. İlk hissədə meydana daxil olan Christian Fimbogason fərqləndi. Hesab oldu 1-2 və bu nəticə cütün taleyini əlavə vaxta aparır. 52-ci dəqiqənin son saniyələrində Hafnar Fjordur komandası